Havaların kəskin isti keçməsi günvurma riskini artırıb. Mütəxəssislər günvurmadan qorunmaq məqsədi ilə günorta vaxtlarında açıq havada çox olmamağı, qoruyucu vasitələrdən istifadə etməyi, çoxlu səri maya qəbul etməyi tövsiyə edir. Mərkəzi Neftçilər Xəstəxanasının terapiya şöbəsinin müdiri Ədalət Abdullayev deyir ki, günvurmanın ilkin əlamətləri qeyd edilən kimi zərər çəkəni kölgəyə və ya sərin otağa aparmaq, onu sıxan paltarları çıxarmaq, ona soyuq su vermək lazımdır. Xəstənin vəziyyəti ağırlaşarsa dərhal təcili yardım çağırmaq vacibdir. Gün vurmağın fəsadları ən birinci, yəni ki, mən deyirəm də, bu, yəni, nevroloji bir simptomatika ilə, baş ağrılarla, ürək bulanma ilə ola bilər. Ümumiyyətlə, bu, beyin təzyiqi qalxır. İnsan özündə də bir arterial bir hipertenziya varsa, bu, daha pis nəticə verə bilir. Ondan sonra bir az da daha çox olanda beyin şişkinliyi əmələ gəlir, kriz, hipertonik krizlər verirlər. Daha dərin huşunu itirirlər. Xroniki xəstəliyi olan insanların heç biri günün o isti vaxtı evdən bayra çıxmamalıdır. Qeyd edək ki, bu il yay mövsümü başlayandan, yəni iyunun 21-dən bu günə qədər Bakıda 7 nəfəri gün vurub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamenti Azərbaycanda havanın temperaturunun 42 dərəcəyə də yüksələcəyi haqda proqnoz verib. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Elmin Laçınov, Azərtac.